Azərbaycanda qadın hüquqlarının təmin olunması, onların cəmiyyətdə və dövlət idarəçiliyində rolunun artırılması daim diqqət mərkəzindədir. Bu fikirlər Prezident İlham Əliyevin qoşulmama hərəkatının qadınların hüquqlarının inkişaf etdirilməsi və səlahiyyətlərinin artırılması mövzusunda konfransın iştirakçılarına müraciətində yer alıb. Dövlət başçısı Azərbaycanın sədrliyi dövründə qoşulmama hərəkatının təsisatlanması istiqamətində mühüm addımlar atıldığını vurğulayıb. Tədbirdə qadın hüquqlarının inkişaf etdirilməsi, səlahiyyətlərinin artırılması və digər sahələrdəki önəmli rolu kimi mövzular ətrafında müzakirələr aparılıb. Azərbaycan Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 4 qətnaməsinin tələblərini öz hərbi və diplomatik səyləri ilə özü təmin etdi. Bu məsələdə beynəlxalq hüququn norma və prinsiplərinə dayanan ədalətli mövqe sərgilədiyinə görə qoşulmama hərəkatının üzvlərinə təşəkkür edirik. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova çıxışı zamanı qeyd etdi ki, Azərbaycan qoşulmama hərəkatına sədirliyi dönəmində öz vəzifəsinə böyük məsuliyyətlə yanaşıb. Çoxsaylı üzvü olan çoxtərəfli formatda əməkdaşlığın genişləndirilməsi üçün lazım olan bütün addımları atıb. Bu işlər artıq öz töhfəsini verməkdədir. Tədbirdə iştirak edən qonaqlar da qoşulmama hərəkatının Azərbaycanın sədirliyi dövründə beynəlxalq müstəvidə geniş nüfuz qazandığını xüsusi qeyd etdilər. Biz qoşulmama hərəkatının qadın platformasının yaradılması ilə bağlı təşəbbüslə çıxış etmişik. Bu təşəbbüs cənab prezidentə, qoşulmama hərəkatının sədrinə məxsusdur. Azərbaycan belə bir tədbirə ev sahibliyi etməsindən qürurludur və bununla da qoşulmama hərəkatının sədirliyinin yekununda çox vacib bir töhfə verir və cənab prezidentin vurguladığı kimi Azərbaycanın həyata keçirdiyi bütün təşəbbüslər, qlobal ideyalar növbəti sədrlər üçün çox gözəl bir mirasdır. We are now looking at transformative entry points. Biz hazırda olduqca transformativ mərhələdəyik. Azərbaycanda keçirilən bu konfrans gələcək baxımından qadınlar üçün yeni fürsət olacaq. Qadın hüquqlarının təmin edilməsi məsələsi BMT-nin gündəliyinin ayrılmaz hissəsidir. Bugün biz gender bərabərliyi məsələsində dialoq üçün hər cür platformadan istifadə etməliyik. Tədbirdə Fransanın müstəmləkə siyasətindən insan haqlarına və qadın hüquqlarına məhəl qoymamasından da söz açıldı. Bildirildi ki, qadının təhsilli olması cəmiyyətin inkişafının dayağıdır. Onların savadlı fərd olaraq yetişməsi cəmiyyətin savadlı olmasıdır. Lakin müstəmləkə ölkələrinin təhsil sistemi Fransa tərəfindən ciddi şəkildə fransızlaşdırılıb. Müstəmləkə zülmündən əziyyət çəkən bir çox ölkə var ki, orada qadınlara cəmiyyətin aparıcı sahələrində, siyasi həyatında söz sahibi olmağa imkan verilməyib. Mənim xalqımın tarixi ağrılarla yoğrulub. Biz Afrika kökənli millətlərik. Mənim xalqımın nümayəndələri bura qul kimi satılıb. Fransanın Cezayir'de ciddi anlamda katliamlar, soykırımlar gerçekleştirildi. Bununla beraber kadınların çalışma hayatında özellikle ciddi bir şekilde eşitsiz muamele görmesi söz konusu oldu. Çok ağır, kadınların fiziken gücünü aşacak işlerde kadınların çalıştırılması söz konusu oldu veya ekonomik anlamda bir adaletsiz durumlar ortaya çıkarılmıştı tarihte. Bu konferanstan gözləntilərimiz ondan ibarətdir ki, Azərbaycanla bu sahədə fikir mübadiləsi aparılsın, Azərbaycanın təcrübəsi öyrənilsin. Mənim ölkəm uzun illərdir ki, müstəmləkə zülmündən əziyyət çəkir və istərdik ki, Azərbaycanın qadın hüquqlarının inkişafı sayəsindəki yaxşı təcrübələrini öz ölkəmizə ötürə bilək. Qeyd edək ki, Sabah Bakı Təşəbbüs Qrupu təşkilatçılığı ilə Dekolonizasiya, qadınların gücləndirilməsi və inkişaf mövzusunda beynəlxalq konfrans keçiriləcək. Tədbirin əsas məqsədi 21-ci əsrdə hələ də davam edən kolonializm siyasəti nəticəsində müstəmləkə altında saxlanılan ərazilərdə qadınların vəziyyətinə diqqət çəkmək. Onların qarşılaşdıqları fundamental insan hüquqları pozuntularını dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Məleyin Qlablı, Samir Göylərli, ATV Xəbər.